Nereden buldun beni? Şiiri var. Hans şiiri. Geçe şiirleri var. Neye ait de şiiri? Dedi de sevgi mühabbet. Sevgiden dedi de bir mükşe. Ayrıca kişi Moskova'ya gidende dedi sapı göndereceğim. Göndermedi. Ben onu tuttum bir geçe çoklu şiir yazdım. Dedim ki, ruhlar aleminə düşmək çətindir, işləmək nə qədər söylə çətindir. İndi bildim pul qazanmaq çətindir, göndərmədim 500 Allah verən. Allah verən bir yoldaşımızla. Burada döz, yoxsa orada döz. Burada döz. Salamlaya bana orada. Salamla. Sən salamla. Sevgi ilə verənə salamla. Gəlsin. Mən öldürəcəm. Nə vaxtı gedib ora? Buradadır. Demədiniz ki, Rusiyada o çoxdan olur. Hə, indi burdadır, hə. Hə, elə bildim Rusiyada. Ona görə dedim burdan salam verim. Amma hər görünəm, deyirəm ay ala, nə gözəl qızdır buralara gələ bir çıxır. Gördünüz, gəldik. Gəldik, çıxdıq buralara da. Nəzərinizə çatdırmaq istəyirəm tamaşaçılarımız. Ənənə boğçası verilişində öz xeyir işlərini görmək istəyən qız toyu, oğlan toyu, xına yaxdı, nişan, həri bu mərasimlərinizi görmək istəyirsə, aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Onu da nəzərinizə çatdırım ki, təmənnasızdır. Salamlar. Həmişə nənələrlə danışıram. Deyirəm bu dəfə babalarla da danışım. Nə tərsiz? Sağ ol ay bacı. Sağ ol. Xoş gəlsin bu Şəmkir rayonu kəndinə, Seyfəli kəndinə. Siz bu kəndlərdə yaşayanlardansınız. Qonaq gəlməmisiniz. Qonaq qudam öydü bura. Neçə yaşınız var baba? Ha 75. Maşallah. Nəvə nəticə? Var. 10 nəvəm var. Yoldaşınız da sağdır. Hə. Allah ömür versin. Hansı Yəmən Yəmən nənənin yoldaşı sizsiz, Əşrəf baba. Əşrəf baba. Yaman sevgi məhəbbətiniz olub. Danışın bizə də, biz də bilək. Yaxşı. Kəndə danışmışsınız. Allah xeyir versin, Allah ömürlərini uzun eləsin, canlarını sağ eləsin, uzunluğunu versin Allah. Deyirəm, puça verilişinin gözəlləşdirən gözəl xanım qız bizim bu kəndə xoş gəlibsiniz. Elə bir kətdir ki bura. Bax, Kiçik Qafqaz Sıra dağlarının döşündədir. Bu kənd, elə bil, Kiçik Qafqaz Sıra dağları bu kəndin yastığıdır. Bu nə kebabıdır, tikə? Tikədir. Dana bastırması deyil. Buzu. Qonaqlara verəcəksiniz də bununla. Nə olub, gedirik? Hə, oynayacaqsınız, hə? Əladır ye. Duzu istiyotu, yağı, hər şey yanında. Əla. Bunu yiyəcəm. Bir dənə lüləyin də dadına baxın. Görək bu, sizin adınız nə oldu? Mənim adım Cəmildir. Ev yasının xalası oğlu yox. Allah mübarək eləsin. Yarayanlardan olsun. Gələn bu vaxtı bir dənə Mustalan balası olsun. Biz də gələk burada. Hə, əziyyətini biz çəkək. Əla dursa, əla. Yaxşıdır. Əlinizə sağlıq, əla. Qonaqlar razı gedəcək. Verilişimizin sponsoru Azərşəkər Kəllə Qəndidir. Keçmişdən gələn adət-ənənələrə görə toy nişan mərasimlərində oğlan evinin xonçalarına konus formalı qənd, kəllə qəndi yerləşdirilir. Qız evinə yollanan zaman kəllə qəndin yerləşdiyi xonçanı o biri xonçalardan irəlidə, adət üzrə dəstin önündə oğlanın kiçik qardaşı və ya kiçik oğlan qohumu aparır. Qız gildə oğlan evi bu qəndləri parça-parça doğrayıb nəlbəklərə yığır və şirini kimi qonaqlara paylayır. Həmişə xeyir işlərə gələsiniz. Bu ruletdir. Bir get, dadına bax. Amma yaxşıdır, yaxşıdır. Xoşum gəlməsə düzünü deyə bilək yəni. Bu da bəyin anasıdır. Bu da bəyinizin anasıdır. Həməşə belə toylar eləsiniz, həməşə belə çəkilişləri eləsiniz. Belə sizə təşəkkür edirəm, minnətdarım sizə. Çox sağ olun. Gəlin, cəzləri gəlir. Gəlib. Bu əladır. Əlinizə sağlıq.
O gün Bakıda olmuşdum. Vallahi Bakınızı şey eləmirəm. Bu da bizim mimozamızdır. Görün ondan salatlarımız, lobya salatımızın hamısının dadına baxın, görün. Xoşun rast gəlsin, xoşunuz gəldisə demək məmnun olduq. Çox sağ olun. Sağ olun, siz sağ olun. Qəşəng eviniz var. Gəlin də qəşəng doldurub. Doldurub bu? Doldurub. Razısınız? Çox razıyam ki, gəlin var, Allah başatan versin. Laf gözəl. Bunu siz vermişsiniz də gəlinə? Bunları biz vermişik. Bunun içində nə var? Bunların içində yəqin ki, xələtidir, nə bilim mən, pal-paltarıdır. Burada da xonçası var. Bunu bəyə gətirib. Hə, qız evi gətirib. Bunu qız evi gətirib, bəyə gətirib. Hə, bu da bizim bəy ilə gəlinin şəkli. Bu da bəy ilə gəlin. Nişanlı olanda çəkilir. Nişanlıdırlar. Hə, bax, onu da çəkdirib olar. Sandıq da oradadır. Veririz gəlinə sandığı. Nə var içində sandıq? Sandıqda nə var ona vermişim. Sandıqda nə var gəlinə vermişim. Gəl. Bu da sizin gəliniz. Hə, bu da sizinki də, hə? Oxşayır elə. Həmişə toylara, həmişə xeyir işlərdə görüşək. Bu sizinkilər idi, yoxsa gəlinindir? Bu gəlinə bağışlamışam. Hamısını üçün. Hamısını. Ancaq yataq dəsti, süfrə, dəsmal. Qızıl zad qoymadı qaynana onun içinə, gəlin. Qaynanan hər şeyi veribdi mənim qızıllarımı, indi bu saat taxacam. Taxacam. Nə var hamısını tax? Hamısını taxdım, nə var? O biri gəlinə taxmışam, bu biri gəlinə. İki dənə qızımdır. Qızlarımın hərəsini iki dənə, bax bunun da bir qız, bir oğlan bunundur. İki qız sizin qızlarınızdır? Yox, qızlarım biri Rusiyada yaşayır. Biri burada. Gələcəyə buyurun qızlar. Yox, buyurun gəl. Bir dənə onu salamlayın buradan öz qızınız. Mən Güneli salamlayıram. Gün o gün olsun ki, onun oğlunun da qismət olsun. Rusiyada harada yaşayır? Rusiyada bilmirəm vallahi. Şəhərin özündə. Şəhərin özündə. Moskvada. Moskvada, hə. Bəs o biri qızınız? O biri qızım buradadır. Bu kənddə, Seyfəli. Onun da bir qız, bir oğlu var. O biri qızımın da bir qız, oğlu var. İndi gəlin, inşallah o birinə də görsədər. Bax, bu mənim qudam öyüdü. Bunun qızı mənim gəlinimdir, elə bilirəm qızımdır. Dörd gəlinim var. İndi mən səndən bir xahiş eləyim. Balalarım Rusiyyətdədir, gəlinim Rusiyyətdədir. Onlara bir salam söyləyək. Ay Çinarə, salamlar anam qurban. Ay Zülfiyə, ay Nərə, Eytivar. Ondan görüm Arzu, ay Nahid. Sizi öpürəm anam qurban, günə gün olsun, sizin toylar olsun. Tuncayımın da, sənin də. Sağ olun, qadan alım, sağ olun. Salamlarınız çatdı onlara artıq. Başına dönüm. Mən də istəyirəm nəvəmə salam söyləyəm. Nəvəniz hardadır? Nəvəm Moskvadadır. Tuncayıma salam söyləyirəm, Çınarə gəlinimi öpürəm, Elmarımı öpürəm. Bütün Moskvada yaşayan Azərbaycanlıların hamısına salam söyləyirəm. Bu qızı da istəyirəm həmcə. Əsiy olmasın Xəzər kanalından, sizi də əsiy olmayın kameraman, Allah sizə kömək olsun. Həmişə belə işdirdi işləyəsiniz, subaylarınıza qismət olsun. Sancaq bəyimiz var, hə? Sancaq bəyimiz. Yaxşı tarixçəniz var deyəsən, yoldaşınızla tanış olma. Nətər olur? Kişi məni götürüb qaçıb, sevməmişəm. Götürüb qaçıb gedib. Neçə yaşınız var idi onun? Mənim 18 yaşım var idi. 18 yaşında götürdü zorla, güclə, ağzını bağladı, qolları bağladı, mindirdi maşına. Əmisi oğlu, bibisi oğlu. Üçü də birləşib götürdü qaçdı. Bəs ağlamadı? Ağladım, qaytarmadılar geri. Sonra bənətər oldu, sevdi. Sonra da belə-belə uşaqlar zadı, ailə zadı qurandan sonra məhəbbət gücdəndi. Qocaldıqca məhəbbət gücdəndi. Bax belə. Yəmən nənəyə ləzzət elədi. İstərim yoxdur, kişi töküb düşdü. Qudama verilər ki, yaman ləzzət verir mənim qudama. Sən... Niyə döydürürəm? Ürək açılacaq. Birdən ikidən döydürür. Yox, yox. Hələ inciməmişəm. Bir belə neçə ildir mənim qızım. Onun sinifdə oxuyur. Oğlu hələ böyük nəvə. Hələ bir dəfə inciməmişəm. Aramızda narazılıq olmuyor. Mən aparmışam onun qızını özümə gəlin. Elə bilirəm öz qızımdır. Bircə dənə qızım var. Dördüncü də budur. Yəni münasibətləriniz yaxşıdır. Laf gözəl, laf gözəl. Biri belə qudamın eltimdir. Eltiylə qudayam. Öz qaynımın qız, oğluna vermişəm qızımı. Bax, orada. Sevdik bir-birimiz bir canın içində. Xoşbəxt olsun sevənlər, biz də onun içində. Sevdik bir-birimiz bir canın içində.
Bəyimiz artıq hazırdır. Nə tərsən? Xoş olsunuz. Sağ ol. Adın nədir? Emin. Emin. Neçə yaşın var? 26. İşləyirsən? Yox, oxuyum. Oxuyursan? Xeyr. Bəna varsan? Heç elə belə evdə işləyirəm. Hə, yəni həyat bacada işləyirsən, hə. Gəlinimizin adı nədir? İlahə. Qoğumdur İlahə. Hə, hə. Nəyindir? Hı? Əmin qızının baldızı. Əmin qızının baldızı. Hı. O da bu kənddədir? Yox, aşağı kənddə, Könüllü. Könüllü kəndində. Hə, Könüllü kəndi və Seyfəli kəndi. Və nətər oldu görüşürdünüz? Mamangil tapdı. Mamangil tapdı. Nişanladılar sizi. Bəs görüşəndə harada görüşürdünüz? Gəncədə? Gəncədə. Nişanlı olandan sonra yəqin olar. Hə. Hə. Sonra sevdin, hə? Hı. Laf yaxşı. Allah sizi mehriban eləsin. Bəyimiz artıq geyinib paltarlarını gedirik gəlinimizi gətirməyə. Gəlinimiz də Şəmkirin Könüllü kəndindədir. Bəyimizin atası. Mənim. Hə. Evin ilk xeyir işidir? Yox, bir dəfə olub. Üç dəfə. Üç dəfə oğul toyla. Qız, iki qız, bir oğlan. Bu son beşiğinizdir, bu sonuncudur. Sonuncudur, bəli. Dua verin. Xeyir, xeyir dua verək, oğullu qız da olsun, böyük, kiçik, oğlunun kiçik tövünü də görək. İnşallah. Adınız nədir? Yaqub. Allah ömür versin sizə. Allah həmişə bax bu həyətə, bu evə xeyir işlərə gələk. Şəmkir rayonunun Könüllü kəndinə. Sağ olun, çox sağ olun. Salam, salam, necəsiz? Həmişə bu evə, bu həyətə xeyir işlərə gələ inşallah. Sağ olun, çox sağ olun. Nənə? Nənəyəm, qadanım. Gəlinimizin nənəsi. Həmişə xoş gəldiniz. Hə. Gəlsin təki yarıyandan olsun. Oğullu qız da olsun, xoşbaxt olsun. Sözləri bir-birinə uyğun gəlsin. Amin inşallah. Nədiyəm, qadanım. Sağ olun, çox sağ olun. Siz nə olursunuz? Mən də yengəsi. Gəlinimizin yengəsi. Gəlinimizin yengəsi. Xoş gəlibsiniz. Siz də gələcəksiniz də bizlə oğlan. Xoşbəxt olsun, yar yandan olsun, oğullu qız olsunlar. Amin. Amin. Siz də xoş gəlibsiniz. Mənə gəlin siz də, can. Allah xoşbəxt eləsin. Yar yandan eləsin. Xoşbəxt olsunlar. Xoş gördüm. Həmişə siz gələsiniz, həmişə toylara gələsiniz. İnşallah sizin bu xeyir dualarınız gəlininlə bəyin nədir, qismətinə çıxar. Sağ olun, sən həmişə toylarda olasan, səni efirlərdə görürük. Şəmkir... Oy, arzumuz idi səni belə həyati görək, canlı görək. Şəmkirdə bu qızıldan taxmaq dəbdir deyəsən. Elə hə, bənə, moddur bizdə. Xoş gəlibsən, bibiyə. Nə verdiniz bibi? Bibi ağır nəmər verib. Götürmək mümkün deyil. Verdi, getdi. Pul verdi, çox sədiyə verdi. Pul. Çox. Biraz da çox. Biraz da artır, biraz da. Deyim bilək ki, bir-bir nə qədər pul verib. 200 manat. Hə, bir işlərə xəştəsin. Çox sağ ol, çox sağ ol. Oy, nə xoşbəxt toydu, nə gözəl toydu. Dirə görə gəlinimiz bəzənir, hazır gözləyir, bəlkə indi gələr, bir saat gələr. Necəsiniz? Sağ olun, çox sağ olun. Deyəcəyim könül, könüllü, könüllü deyə deyiləm gəlinimizin adı İlahə, hə? Necəsən? Çox sağ olun. Qızları indi taxdınız? Yox. Qız toyunda taxdınız? Hə, qız toyunda. Hə.
Hə, elə bildim indi taxılacaq.